5 köpük. 5 köpük. Bu dəqiqə zamanı. Ne yaxşıdır? Pullu eləyiblər. Bir tərəfə baxanda orası da düzdür. Zibil xanalar dolu olur. Ancaq əsas qazancdır bunların məsələsi. Nə təbiət qorumaq. Onu zaten atacaqdır. Əsasən o balaca var nə? Onu atırlar. O da pulsuzdur. Ekologiya yatıyalanmamışsın. Hamısı özləri üçün pul yığırlar axtarlar. Dedim mən də dedim qoyma. Dedi başqa salafana qoyum pulum verdi. Mən dedim yox lazım deyil. Gel. Qurban olmuşsan. Dövlətdir də mən nə deyim? Ay dövlət deyir ki, bəs ətraf mühiti qorumaq üçün bunu pulmal eləmişik. Siz necə fikirləşirsiniz? Buna görə demək. Vallahi nə bilim indi mən onlara haqq qandırıram. Necə eləyiblər? Dözəcəyik də insandır, adamdır. Hər şeyə dözəcəyik. Bu müsəlman xalqı belədir ki, deyir göy nə yağıb ki, yer qəbul eləmir. Qəbul eləyəcək də, nəyini eləyir? Münasibətim yaxşı. Ekologiyaya görə mən elə istəyərdim ki, bu pul nə olsun ki, biraz az salafan paket işlədik. Hərəmiz bir dənə sovet vaxtındakı kimi götürək əlimizə, nə deyirlər o, sumka, nə deyilmiyor, çanta. Onu dolduraq və salam, mən razıyam. Yaxşıdır, hər azı zibirlənməzə, tulantılardan azad olar. Təbiəti qoruyurlar da, pulundan alanda dəyərini biləcəklər, ona görə. Düz eləyiblər. Eləsinlər, bəlkə hərə hərəmiz biraz azaldarıq bunun ixtisalını. Özəl şirkətlər də hamısı, kim necə istəyir elə deyilir də. Mən deyə bilərəm, onsuz da nə olsa el, yəni ki, o qayda ilə də gedirik. Münasibətim çox pis. 3 qəpi bir şey deyil, maliyyət bir şey deyil, sadəcə olaraq. Bu 3 qəpi ədəvidən verirlər, ədəvi. 3 qəpi də ondan çıxırlar, bu necə olar? Deyirlər ki, ətraf mühiti qorumaq üçün edirik. Ətraf mühiti qorumaq üçün deyəndə biz alırıq bunu, əgər bir marketdən alırıqsa, paketlə alırıqsa, paketi mən aparat içindəki istifadə edib çölə atmayacaq ki onu. İndi evdə də məşə davan şeylər olur, əşyalar olur, zirzibillər olur, onlar yığılır, hamısı aparılır, zirzibil qabları, bu da hamı da aylığın verir də. Bunu kim aldığı əşyanı aldıb çölə atır bunu. Bu bir özü bir bəhanədir. Onsuz da xalq acından ölür, biraz da pisləşir əziyyət.